Ha, gelmiştik dağa daşa. Ne zaman bu çandın adı neydi xarabalıq oğlum? Sücüt. Sücüt xarabalıq. Ha, sücüt. Biləvlən Yoldaş Akademik Vəli Baxşəliyev. Gəlin arasında. Biləvlə gəlin arasında. Ha, ha. Yo, aslında gelmiştik Menuan yazsın. Aha, onu aktardık. Onu tapamadık. Geldi sücüt. Ha, Menuan. İndi təpələrlə gəzirik. Yani burada maşın gəlmir da, maşın yeri də. Öyle aşağıdan dön git de ne? Döneceğim sepetim de hele durmaştırıyorum da burada. Hemen sen şimdi. Şey. Buradan çıkmışıq. Qara ceyran çıxdı, biz çıxmamışıq. Oğlum qara ceyran. İndi dadım qoyub qara ilan deyir, hər yana sürülür. Ha, bunu dedi. Qara ilan, özdə. Hatta bazı yavaşta çeşme olmuş, sürünü getirir. O uşak düz deyir elə. Bu sücüt arası ilə kismet olsa, yenib gedə bilsə, gedib çıxacaq. Kərimqulu dizəsindən yuxarıda olan qarqaçdıqların yanından o Biləvəki çöl yol gedir. O yola çıxıb sağa girəcək Selova, Selovdan çıxacaq Kərimqulu dizəsi ilə gəl Kırna yolunun üstünə, torpaq yolunun üstünə. Oradan da girəcək Kırnadan Bənənyar, Naxçıvan. Təqribən planda belədir. İndi qaldı qismət. Mənim orada bir deşik daş vardı, mən onu çəkdim, onu qoyuram hayın da yerin itirdik. Yəqin buradan görsən mədə. O de orada idi, o orada idi. Ha. Videonu dayandıraq, bura əngəlli yerdir. Yenə girək, salama gedək ki, yenə gələ bilək.